Qlobal pandemiya və post-müharibə dövründə iqtisadiyyatın vergi tənzimlənməsi, dayanıqlı iqtisadi artım və mümbit investisiya mühiti müzakirə olunub. Mövzu barədə Azərbaycanda Amerika Ticaret Palatası və Dövlət Vergi Xidmətinin birgə təşkilatçılığı ilə onlayn konferans keçirilib. Konferansda Dövlət Vergi Xidmətinin rəisi vəzifəsinin müvəqqəti icraçısı Orxan Nəzərli, qurumun digər vəzifəli şəxsləri, Amerika Ticaret Palatasının rəhbərliyi və təşkilatı üzv şirkətlərin, habelə diplomatik korpusun nümayəndələri iştirak ediblər. Azərbaycanda Amerika Ticaret Palatasının prezidenti Nuran Kərimov bildirib ki, palata ölkədə biznes mühitini yaxşılaşdıran mükəmməl vergi qanunvericiliyinin işlənib hazırlanmasında maraqlıdır. Tədbirdə çıxış edən Dövlət Vergi Xidmətinin rəisi vəzifəsinin müvəqqəti icraçısı Orxan Nəzərli isə qeyd edib ki, qurum vergi siyasətinin və vergi inzibatçılığının təkmilləşdirilməsinə önəm verir. Qanunvericiliyə dəyişikliklər edilərkən ölkədə fəaliyyət göstərən yerli və xarici biznes strukturlarının rəylərini nəzərə almağa sahibkarlıq subyektləri ilə açıq, fəal diyaloq qurmağa çalışır.